Azərbaycanın xarici siyasət idarəsinin başçısı Elmar Məmmədyarov Azərbaycanın bu siyasətin həyata keçirilməsində nəyi ilə yadda qalıb? Danışıqları son bir ildə əvvəl dedi ki, biz substantiv danışıqlar aparmalıyıq, sonra kreativ danışıqlar aparmalıyıq. Hansı ki, cəmaat arasında acı gülüş və isteza doğurur. Və insanlar soruşurlar ki, indiyə qədər ki, danışıqların adı nə olub? Bundan başqa Elmar Məmmədyarov daha bir məsələdə yadda qalıb ki, Milli Şuranın sədri Cəmil Həsənliyə, Cəmil Həsənli deputat olarkən bir kitab yazdırıb Azərbaycan xarici siyasəti 1918-20-ci illərdə və həmin dövrdən 90 il sonra Azərbaycanın prezidenti olmuş İlham Əliyevi də həmin kitabda təriflətdirib və həmin kitaba ön söz yazıb. Amma bir də onunla yadında qalıb ki, bir Arif Məmmədov var idi. Bu Arif Məmmədov Brüsseldə Avropa İttifaqında bizim səfirimiz idi, sonra Avropa Şurasında bizim səfirimiz oldu, sonra İslam Əməkdaşlıq Təşkilatının Azərbaycan tərəfindən Avropa İttifaqında nümayəndəsi oldu. Yəni bu insan bir indi də yaradıb ağ qərənfillilər hərəkatı, bu da onun nə dərəcədə ciddi bir adam olmasını göstərdisi. Yəni belə bir adamı necə səfir təyin eliblər, mən sözün doğrusu dəhşətə gəlirəm. Ona görə də düşünürəm ki, o da sonra prezidentin ümumiyyətlə köməkçisi və xarici siyasət əlaqələr şöbəsi müdürü Novruz Məmmədov hansı ki, bir-iki onun yazdığı tweet istinə olunmaqla qalan bütün tweetlərini onun oxuyanda sadəcə dövlət üçün təəssüf hissi keçirməkdən başqa adama bir şey qalmır. Və bir də o, onunla yadında qalıb ki, Zaxarova onu belə deyək, təhqir eləyəndə bir centilmenliyi nümayiş etdirib ona cavab verməyib.